Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə kiftəli makaron bişirəcəm. Əvvəlcə tavaya yağ tökürəm. Kiftələri tavada qızardıram. Rəndədən keçirdiyim bir ədəd soğanı qovururam. Bir qaşıq tomat əlavə edirəm. Sonra rəndədən keçirdiyim pomidoru da ona əlavə edirəm. Duz və isiot vururam. Qızartdığım kiftələri ona əlavə edirəm. Makaronları tavaya düzürəm. Üzərinə 2 stəkan su əlavə edirəm. Yaşıl noxud əlavə edirəm. Üzərinə pizza pendiri tökürəm. Artıq kiftəli makaron hazırdır. Hamınıza nuş olsun. Kanalıma abunə olmayı və bəyənməyi unutmayın.